Pandemiyadan sonra ilk qələbəmizi qazandıq. Bundan əvvəlki 3 maçda da yaxşı oynamışdıq. Sadəcə həmin görüşlərdə bəxtimiz gətirmirdi və fürsətdən istifadə edə bilmirdik. Bu fikirləri açıqlamasında Gürcüstanın Samtredia klubunun futbolçusu Nicaz Qurbanov Premier Liganın 11-ci turunda Meranini 2-1 hesabı ilə məğlub etdikləri maç barədə danışarkən deyib. 54-cü dəqiqədə fərqlənən və komandasının qələbə qoluna imza atan 28 yaşlı yarım müdafiəçi qarşılaşmada əllərindən gələni etdiklərini bildirib. Qurbanov vurduğu qolu əskər salamı ilə qeyd etməsindən də danışıb. Əsas qələbə qazanmaqdır və qol vurmaq ikinci plandadır. Fərqlənməyim mənə sevinç bəxş etdi. 3-4 gündür fikirləşirdim ki, qol vursam əskər salamı ilə qeyd edəcəyəm. Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələrdən sonra bu qərara gəldim. Futbolçu öz dəstəyini necə göstərə bilər? Mənim dəlimdən gələn bu idi. Bunun ölkəmizdə bu qədər danışılacağını gözləmirdim. Mənim üçün də gözlənilməz oldu. Amma əsas məsələ niyyət idi və bunu edə bildim. Futbolçu vurduğu qolu şəhidlərə və bütün əskərlərə həsr etdiyini deyib. Onlarda azacıq da olsa ruh yüksəkliyi yarada bildimsə, bu mənim üçün sevinç və şərəfdir.